Britanyalı aktrisa Helen McCrory 52 yaşında dünyasını dəyişib. Biqaz xarici kivə istinadən xəbər verir ki, sənətçi uzun müddətdir onkoloji xəstəlikdən əziyyət çəkir. Məşhur Harry Potter filmindəki Malfoy obrazı ilə tanınan aktrisanın ölüm xəbərini əri 50 yaşlı prodüser Damien Lewis yayıb. Ürəyim parçalanaraq deyirəm ki, Helen dünyadan köçdü, gözəl və güclü qadın idi. O, dostlarının, sevənlərinin əhatəsində vəfat etdi, deyə Damien bildirib.